Salam əziz izləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 19 fevral 2026-cı il. Buyurun, baxın əziz izləyicilər, maşallah olsun. Gördüyünüz bu yanı balalı mal, mal sahib dediyinə görə İvanovka cinsindəndir. Mal sahib deyir, ikinci qarına 10 gündə doğub, altında super dişi balası var. Buyurun, baxın əziz izləyicilər, mal göz qabağındadır. Mal sahib deyir, gün ərzində səhər axşam 2 evniyə 25 litr təmiz süd verir. Kim istəsə mal sahib deyir, əlaqə saxlasın, gəlsin səhər axşam 2 evniyə südün saxsın, yoxlasın, fağırığına, sakinə baxsın, sonra alsın. Mal sahib deyir, yəni 25 litr hal-hazırda verir. Qiymətin 6250 manata deyir. Real alıcı olsa təbii ki, aşağı yeri var. Onu da nəzərə çatdırın. Bütün rayonlara, bölgələrə çatdırma var. Mal sahib tərəfindən də sağlamlığına 100% zəmanət verilir. Yəni sağlamlığına mal sahibi 100% cavabdehdir. Buyurun, baxın əziz izləyicilər.